Euzu billah mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Ve laqad na'lemu enneke yaziqu sadruke bima yaquluna. Fesebbih bihamdi rabbika ve kun minas sacidin ve'bud rabbaka hatta ya'tiyakal yaqin. Sadakallahul aliyyul azim ve sadaka rasuluhun nabiyyul kerim. İbadallah, usikum ve nefsi bitakvallah. Aziz mümin kardeşler, sizleri ve özümü təqvaya dəvət edirəm ve Allah'tan acizana isteyim. Arzum budur ki, Allah Teala bu yolda bizi sabit qədəm qərar versin. Ve Allah Teala bizim ibadet ve itaatimizi bizlerden ve sizden kabul eylesin inşallah. Ve fırsatdan istifadə edib siz azizlerimi bu Allah evinde, bu güzel ocağda salamlayıram. Allah'ın salamı ve bereketi üzerinize olsun inşallah. Cümə günü mübarek bir gündür. Əzəmətli bir gündür. Bugün de bir yerde olmak, Allah kelamlarını eşidib ve cümə namazını kılmak, Allah Teala bu namazı ve bu ibadeti bizden kabul eylesin inşallah. Şaban ayıdır, duaların kabul olunan bir ayıdır. Allah Teala bir fırsat verib, vallahi ki bu belədir. Allah bir fırsat verib bizlere, sizlerle beraber bu günler gelip Allah'ın evinde eyleşip Allah kelamlarını eşidirik. Ne kadar fırsat varsa o fırsatdan istifadə edip dua etmek, ibadet etmek ve ibadeti özünden uzaqlaşdırmamak, eksine daha yakın gitmek ibadete sarı. Ne kadar ibadete sarı çok gitmiş olarıqsa bir o kadar da Allah'ı daha çok sevmiş olmuş olarak Allah Teala bu yolda bize ve sizlere kömək olsun inşallah. Bilirsiniz, Şabaniye hutbesi var. Hazreti Emir el-Müminin Ali İbn Ebi Talib aleyhisselam xüsusən də Şaban ayında bu cür danışıb, bu cür dua edib, bu cür həmsana edib ve bize de buyurur ki, onlardan bize kalan bir duadır. Biz de o cür məhz Şaban ayında dua etməliyik, Allah'ı çağırmalıyıq. Bu cür deyir, deyir Allahümme salli ala Muhammed ve ali Muhammed ve esma' duayı izâ da'avduka. Rabbim, Şaban ayıdır, mən gəlmişəm sənin huzuruna dua edirəm. Dua etdiyim zaman ve esma' dua. Xahişim budur ki, sen mən dua edəndə sən mənim duamı məndən qəbul et. Ve esma' dua. Eşit mənim duamı Rabbim, Allah'ım. Hazreti Ali aleyhisselam bu cür buyurur. Deyir, ve esma' duayı izə dəavtuka. Səni çağıranda, sənə tərəf səsimi çıxardanda mənim səsimə səs verirəm Rabbim. Ve esma' nidai izə nadeytuka. Səni çağırdığım zaman mənim nidama, mənim çağırışıma səs verginən. Ve aqbil aleyyə izə nazeytuka. Görün necə istəyir, necə dua edir Hazreti Emir el-Müminin. Deyir, ve aqbil aleyyə izə nazeytuka. İlahi, o ki gizdin mən çağırıram, xəlvət edirəm. Mənim o gizdin çağırışımı məndən qəbul eylə ginən. Mən istəyirəm, onu qəbul eləyəsən məndən. Allah'ım, o ki gizdin mən sənə dua edirəm. Deməli, biz insanlara da istəyir ki, biz də duanı edəndə istər aşikar, amma deyir, gizlində daha çox gözəl olur o dua. Deyir, o ki gizlində mən səninlə danışanda, dua edəndə, səni çağıranda, ey mənim pərvərdigarım, mənim o çağırışımı, duamı məndən qəbul eylə ginən. Fəqəd harabtu iləykə və vəfəqtu beynə yedəykə müstəkinən ləkə. Deyir, sənə tərəf deyir, fərar etmiş təvazakarlıqla qarşında deyir, diyanmışam. Fəqəd harabtu iləykə. Deyir,
sənə tərəf fərar etmişəm, qaçmışam deyir. Və təvazökarlıqla sən deyir, sənin huzurunda deyir, mən Rəbbim qalmışam, mütəzərriyən iləykə deyir, dərgahında ahnalə edirəm, mütəzərriyən iləykə. İlahi, mən ahnalə edirəm sənin huzurunda. Qalmışam sənin huzurunda, qaçmışam sənə tərəf, firar etmişəm, hər şeydən uzaqlaşmışam, sənə tərəf gəlmişəm. Məni çağır, səni ki necə çağırıram, mənim səsimə səs verginəm, mənim Allahım. Əmir el-Möminin bu cür buyurur. Raciyən limayəl lədəykə səvabi və sənin dərgahında olan deyir, mükafatıma ümid bəsləyirəm. Raciyən deyir, lima lədəykə səvabi. Bütün o sənin mükafatıma deyir. Mənim ümidim sənədir, deyir. Səndən başqa bir ümid yerim yoxdur. Və mən səndən istəyirəm onu. Və tə'ləmu ma fi nəfsi. Sən, deyir, mənim qəlbimdə olanları bilirsən, deyir. Xəbərdarsan, agahsan onlardan. Və təxbur hacəti. Və tə'rifu zəmiri. Hacətimdən xəbərdar olan sənsən, deyir. Və daxilimdən agahsan. Və bu cür dua çoxdur. Onu istədim ki, bir fürsət eləyək. Şaban ayında Allahdan istəyək, Allahın dərgahına əlimizi qaldıraq. Necə ki, Əzrəti Əmir el-Müminin Şəbaniyə xütbəsində, duasında nəzva edir, gizlin dua edir. Onu biz eləməliyik. Hər bir şeyin xeyri ondadır. Bəzən də biz insanlara deyirlər ki, bəs ruhanilər o qədər dua deyirlər ki, üzr istəyirəm, bekar olan insanların işidir. Amma öz həyat tərzimizə heç zaman o sözü deyəndə baxmırıq. Həyatda biz nə qədər boş-boşuna saatlarımızı keçirdirik, nə qədər telefonla əlləşirik, nə qədər televizora baxırıq, nə qədər çay içməklə, nə qədər dostumuzla, düzdür, bunların hamısını eləmək lazımdır. Amma bundan kəsib dua etmək, həmsəna etmək, Allahı çağırmaq daha çox əhəmiyyətlidir. Biz insanları göndəriblər ki, Allahı dərk etmək üçün. Biz insanları göndəriblər ki, Allahı vəsv etmək üçün. Biz insanları göndəriblər ki, Allahı tanımaq üçün. Tanımaq üçün də bizim üçün nümunələr var. O nümunə peyqəmbərlərdir, sonuncu peyqəmbərdir. O nümunələrdən biri imamlarımızdır, gözəl səhabələrdir. Biz onlardan biz ibrət götürməliyik, dərs götürməliyik və ondan sonra əlbəttə ki, bu dünya həyatını yaşam üçün özümüzə bir yön götürməliyik ki, qayda budur. Bu qayda ilə inşallah getmiş olaq. Bugün sizlərlə bərabər yəqin haqqında və iman haqqında danışmaq istəyirdim. İnsanın İstər yəqini olsun, istər imanı olsun. Bundan öncə insanın bir mənəviyyatı olmalıdır. Əgər insanın mənəviyyatı olmasa, heç bir yəqinliyə məncə çata bilməz. Mənəviyyat elə bir nemətdir ki, onu özündə insan yaradarsa, əlbəttə ki, ondan sonra gözəl bir qapılar insanın üzünə açılmış olar. İnsanın mənəviyyatı olandan sonra insan fərqləri hiss etmiş olar, yaxşı ilə pisi ayırmış olar. Mənəviyyatı insanın qəlbində tutan iman fayda vermiş olar. Mənəviyyatı olan insanın etdiyi ibadətin faydası olmuş olar. Mənəviyyatı olan bir şəxsin qəlbində hər hansı bir Allah eşqi yaranırsa, o zaman onun bir keyfiyyəti olacaqdır. Bax, o zaman insan gözəl bir əməl sahibi olmuş olar. Mən sizlərə və özümə o mənəviyyatı arzu edirəm ki, Allah Taala bizim həyatımızı mənəviyyatlı qərar versin inşallah. Mənəviyyat belə bir peşədir. Onu bənzədirlər bir ağaca. Baxın, bir ağacdır. Əgər bu ağac qış ayında tamamən yarpaqlarını tökür, tökəndən sonra ağacın özündə olan nədir? Odundur, düzdürmü? Və o qatı olmuş olur, bərk olmuş olur. Hətta insan onun yanından keçmiş olarsa, əgər üzü və gözü əlləri dəyəndə nə olur? Cızmış olur, elədirmi? Mənəviyyatsız insan o yarpağını tökmüş, gülünü tökmüş ağaca bənziyir. O cod ağaca bənziyir. İnsanın mənəviyyatı olmasa heç bir şey olmaz. Heç bir faydası olmaz, heç bir əhəmiyyəti olmaz. Biz insanları bu dünyaya göndəriblər ki, bizim mənəviyyatımız olsun.
Mənəviyyat olanda o boz, bozarmış, qurumuş ağacın bir vaxt ki bahar gəlir, yaşıllaşır, ona yumuşaqlıq gəlir və ağaclar yarpaq açmağa başlayır. O yarpaq açandan sonra güllə bəzənir. Bax, mənəviyyatda insan o cür olmuş olur. İnsan istəyir ki, o yaşıllaşmış ağaca bir baxsın, bir də baxsın, düzdürmü? Görsün, bir də görsün, düzdürmü? Hətta doymur, əli ilə ona vurmaq, əli ilə vurmaq istəyirsən belə ona, toxunmaq istəyirsən ona, onun gülünü iyiləmək istəyirsən, mənəviyyatlı insan o misaldadır, o timsaldadır. Biz o cür olmuş olsaq, əlbəttə ki, biz xeyirli və xeyir vermiş insan olarıq. Doğrudan da mənəviyyatı dərk eləmən insanın heç bir faydası yoxdur. Amma çalışaq ki, mənəviyyatımız güclü olsun. Ömür keçir, həyat keçir. Sizlərlə bərabər burada axsaqqallarımız vardı. 2 il öncə, 1 il öncə, pandemiyadan qabaq o insanların əksəriyyəti bizdən burada uzun illər, 20 ildən çox namaz qılıblar, ibadət ediblər. Amma onların çoxları indi yoxdur. Bir gün olacaq ki, biz də olmarıq, mən də olmaram. Amma bugün davam eləyəcək. Ona görə insan faydalanmalıdır. Allah cümə gününü qoyub ki, bir fayda götürək. O faydasız gedməyək. O ki, nurlandı qəlbimiz, o ki, gəldiz Allah kəlamlarını eşitdiyiz, bayra çıxanda da bizim əməllərimizdə təsiri olmuş olsun. Təsir olarsa, əlbəttə ki, bir faydalıdır. Yox, təsir olmazsa, biz namaz qıldıqsa, Allah kəlamlarını eşitdiksə, Qur'an ayələrini oxuduqsa, qəlbimiz nurla doldu, dolandan sonra biz bayra çıxdıq, bir yerə gedəndən sonra naməhrəm qarşımızdan keçəndə biz ona hansı gözdən baxdıqsa, etdiyimiz əməl hədər oldu. Və yaxud da ki, qaldı, bir şey qalmadı onda. Bir şey olmaz, bir şey qalmaz onda. Bir faydası olmaz onun. Bir əhəmiyyəti ki, o qədər sən bu ocağın içində idin, bu evin içində idin, Allah kəlamlarını eşidirdin, necə qəlbi və bir nur ələnmişdir, onun faydasını verdin. Bax, bacaraq onu qəlbimizdə saxlayaq. Ömür fanidir, həyat qısadır. Bu qısa müddətdə bizi bu dünyaya göndərən Rəbbimiz, Allahımız bir imtihan qoyub qarşımızda. O imtihanı layiqincə keçmək üçün, bizim üçün dünyada nümunələr qoyub. Onlardan bir dərs alaq və öz həyatımızı da onlara qoşaq. Ki, hamımız da istəyirik yaxşı olaq. Heç kim pis olmaq istəmir. Hamı da ailəsini yaxşı görmək istəyir. Heç kim ailəsini pis görmək istəmir. Hamı balalarını yaxşı görmək istəyir. Heç kim evladını pis görmək istəmir. Hamının da arzusu özü üçün, ailəsi üçün, balaları üçün, yaxınları üçün, ona əziz olan insanlar üçün nədir? Yaxşı olmaqdır. Yaxşı olmağın qaydalarından biri də bu Allah qapısıdır. Buradakı Allah kəlamlarını eşidəndən sonra əlbəttə ki, insanın qəlbi nurlanarsa və onu özündə saxlamış olarsa bir faydası olar. Faydasını görən insan ailəsində də faydalı olar. Qonşusunda da faydalı olar. Ətrafında da faydalı olar. İş mühitində də digərlərinə qarşı mehriban olar. Çünki Allah kəlamları qəlbində var. Çünki Peyğəmbərin sözləri onun qəlbində var. Çünki Qur'an-ı Kerimin ayələri onun qəlbinə toxunub, onun qəlbindədir. O gözəldir, o mənəviyyatlı bir şəxsiyyətdir. Mənəviyyatsız deyil. O yaşıllaşmış bir ağacdır. O gecə gündüz hər zaman gül açan bir ağaca bənzədər özünü. Heç zaman solmaq istəməz. Qış gələndə necə ki, ağaclar solur, tamam boz olur, bərk olur. İnsan ona əl vuranda batır adamı. Cızır adamın üzü. Adam ondan özünü qoruyur. O cür olmaz. Mən sizə və özümə bilavasitə belə bir mənəviyyatlı olmaq qabiliyyətini qazanmaq üçün Allah bizə bir yol açsın və o cür ola bilək inşallah. Buyur Allah Teala Hicr surəsində وَلَقَدْ نَعْلَمُ عَنَّكَ يَجِيقُ صَدْرُكَ بِمَا يَقُولُونَ Dir ya Peygamber وَلَقَدْ نَعْلَمُ Biz bilirikdir اَنَّكَ يَجِيقُ صَدْرُكَ Sənin dir qəlbin dir sıxılır dir bilirik بِمَا يَقُولُونَ Sənə nə deyirlərsə onun ucubatından sənin qəlbin darıxır Peygamber bizim ondan xəbərimiz var فَسَبِّ بِحَمْدِ رَبِّكَ وَكُنْ مِنَ السَّاجِدِينَ Deyir, buna baxmayaraq, sən fəsəbbi,
bihamdi rabbike. Senin hamdin Allah'a olsun, Rabbive olsun. Sen hem sena ile Rabbive. Bakmayarak ki sana zulm olunur. Bakmayarak ki sana her bir şey hediyan olunur. Ama deyir, sen Rabbive yaddan çıkartma. Hem sena etkine Rabbive. Ve kun mines sacidin ve secde edenlerden, namaz kılanlardan ol ki inan. Ya peygamber. Ve'bud rabbeke hatta ye'tiyekel yakin. Allah'a deyir, Rabbive deyir, ibadet et. Hatta o kadar ki ibadet et ki sana yakinliği çatsın, yakine çatasan. Ya peygamber. Yakinliği tefsir alimleri iki cür izah edirler. Onun bir cür izahı odur ki, insan, her birimiz yaranmışıq, dünyadan köçeri, düzdür mü? Böyle bir insan yoxdur bu dünyada kalsın. Tefsir alimleri bir cür, onun birinci hissesini bu cür izah edirlər. Bir yəqinlik iki cürdür. Onun birinci tefsiri budur ki, insan dünyadan köçəndə yəqinə çatır. Sual edirlər ki, niye belədir? Ne zaman yəqinə çatır insan? Deyir, o zaman insan yəqinə çatır ki, insan bu dünyadan, siz her hansı deyir, misal çəkir, bir insan ki dünyasını dəyişəndə, biz yaxınız var, qonşu var, qohum var, ya ata var, baba var, kimsə, siz de onun yanında olursunuz. Deyir, baxmayaraq, deyir, ey o can veren insanın yanında olan insan, baxmayaraq deyir, o hələ ki yəqinə çatmayıb, ondan öncə can verməmişdən qabaq deyir. O ağrıdan qışqıra bilər, narahat ola bilər, ona baxmadan. Bir zaman gəlir deyir, sakit olur ha. İnsan ölüm anında deyir, bir zaman gəlir, insan sakit olur. Və gözləri bir yerə baxmış olur. O bir yerə baxanda deyir, ağzı tərpənməyəndə, səssiz qalanda, o zaman deyir, Allah deyir Quranında o yəqini deyir. O yəqin, o vaxt insan yəqinə çatmış olur. Deyir, necə? Deyir, o zaman ki insan canını verir, canını verməmişdən qabaq o mərhələ ki var, danışır o zaman, qışqırır əgər xəstədirsə, ağrıyırsa, nəsə deyirsə, o ki sakit diyandı, bir yerə baxdı, tavana baxdı və dili sakit diyandı və heç nə danışmadı, o zaman bu dünya ilə o dünyanın arasında olan bir haldır, bir andır. Deyir, onda ne olur? Deyir, onda bütün bu dünyadan bütün perdeler götürülür ve o alemi görmüş olur. O alemi görende gözüyle deyir, bakır o aleme. O alemi görenden sonra istiyor ki o alemden bir şey desin. Ama Allah'ın emriyle dilin ağzını bağlayırlar ki bir şey demesin. Yine o zaman çatmış olur insan. Sonra biz ne deyir? Tefsir alimleri. Deyir, istər bu dünyada insan xoş rəftar, xoş bir insan olub, hər zaman gözəl bir əməl sahibi olub, o insanda o yəqinə çatanda belə olur, amma istər deyir, o insan deyir, zülm etmiş olub, günahı savabından çoxdur, o da bu yəqini görəndən sonra susmuş olur. Fikir verirsiniz, hər ikisi. Ama deyir, fərq bilirsiniz nədə deyir. Fərq deyir, ondadır ki, insan deyir, yəqinə çatanda o ki, xoş insandır, bu dünyada gözəl bir işler görmüş olursa, oradaki gördükləri de her şey gözəl olur. Ama vay o haldan ki, bu dünyada əzab və əziyyət verib, zülüm verib, günah işlerle məşğul olub, onun günahı, savab işlerinden qat qat artıqdır, o elə bir şeyler görür, ama yine yəqinə çatır. O bu dünyanı tanımırdı. Üzr istəmə, o Allah'ı bu dünyada tanımırdı. O peygamberi hak bilmirdi. O her bir şeye oyuncak kimi bakırdı. İnanmırdı bu dünyanın ahireti de var. O da deyir, orada deyir, yəqinə çatanda özündən qeyri ihtiyarı olarak gözleri bərəlmiş olur. Ama Allah emriyle ağzı bağlanmış olur. Yəqinlik bak budur. İnsan yəqinə çatmaq üçün öz əməllərini doğrudan da gözəl etməlidir. Yəqinə çatmaq üçün Allah Teala biz insanlara nümunə qoyub. Baxın, Rəcəb ayı getdi. İndi Şaban ayıdır, baş üstə dönüm, düzdür mü? Ondan sonra gəlir qarşımıza Ramazan ayı.
Yəqinə çatan insanın fərqi digər çatmamış insanın arasında olan fərq buna misal olaraq. Məsələn, Ramazan ayıdır, vacib orucdur. İnsanın ixtiyarı var, üzr istəyirəm, iqtidarındadır ki, oruç tutsun. Eləyə bilər fiziki cəhətdən, bədən cəhətdən, ruhi cəhətdən, hər bir şeydən oruç tutsun. Və insan da oruç tutub. Oruç tutan bir insan çıxır çölə. Səfərdə olan bir insan da gəlir. Bilir ki, bu oruç tutan gələn səfərdən gəlib və onun yanında bir şey yiyirsə və yaxud da içirsə və yaxud da üzr istəyirəm, sigaret çəkirsə, bu insana, oruç tutmuş insana nəfəsinə, nəfsinə dəyəndən sonra o suyun səsi və yaxud da yeməyin o iyi və yaxud da sigaretin iyi dəyəndən sonra aki oruç tutub, amma qəlbi dözmür, götürür, ya su içmiş olur, ya yemək yemiş olur, ya da sigaret çəkmiş olur. Nə oldu? Vacibi orucunu əldən buraxmış oldu. Amma tarixdə baxanda yəqinə çatmış insanlar, Allahla irtibatını qurmuş insanlar elə qurublar ki, o zəncirləri heç kim qıra bilməz. Heç bir nəfs ona qalib gələ bilməz. Məsələn, buna misal olaraq Firavunun qızının bir məşşatəsi vardı, düzdürmü? Hər zaman neyniyərdi Firavunun? Gələrdi qızını, neyniyərdi? Ona bir gözəllik baxımından saçını darıyardı. Bir gün də gəlib saçını darıyanda əlindən daraq düşür. Qeyri-ixtiyari olaraq Allahın adını çəkir. Allahın adını çəkəndə Firavunun qızı şübhə, qəlbinə şübhə doğru. Deyir, yəqinən sən mənim atam Firavunu deyirsən. Məşşatı bilirsiniz nə deyir? Deyir, yox, mən sənin atavı yaradan, səni və məni yaradan Allahın adını dedim. Xəbər çatır Firavuna, çağırır xanımı. Deyir, elə bilirəm ki, sən bu sözündən səhv etmiş olmuşsan, məni nəzərdə tutmuşsan. Deyir, xeyr, mənim Allahım səni və məni yaradan Allahımdır. Deyir, qoxmursan mənim zülmümdən? Deyir, xeyr, qoxmuram. Əmr verdi ki, tonqal qarıyın. Tonqalı qalayandan sonra onun 4 uşağı vardı. 3-ün attılar tonqala xanımın gözü qabağında. Sonuncusu onun qucağında idi. Onu da ondan alandan sonra atanda dedilər ki, bəs Firavunu haqq bil. Dedi, xeyr, mən Allahımı haqq bilirəm. Onu da attılar. Arxası izi xanımın özünü də attılar. Zahirən bu insanlar kül oldular, düzdürmü? Amma Peyğəmbər Əleyhisselam bilirsiniz nə deyir? Deyir, mən meyraza gedəndə Cəbrail vasitəsilə, Cəbrail deyir, məni gəzdirirdi meyrajda. Bir məntəqəyə, bir yerə yaxınlaşdım, gördüm ki, oranın gözəl iyi gəlir, ətri gəlir, mənə xoş gəlir. Soruşdum, Cəbrail, bura nədir? Dedi ki, bura o yerdir ki, Firavunun qızının məşşatəsi vardı ya, ona attı, 4 oğlanın övladını attı tonqala və sonra özünü ki, Allah haqq bildi, onun o külə sovrulmuş iyidir burada. Allah onu qərar verib burada. Və yəqin budur. Yəqinə çatmaq budur. Allahı tanımaq budur. Yəqini olan insanın qəlbinə belə, bədənin bütün cismini belə tikə-tikə doğrayıblar tarixdə, amma o yəqinindən keçməyib. Bilal Həbəşini niyə Peyğəmbər əleyhissalatu vəssalam çox istəyirdi? Bir zənci, pəltək danışan, amma onu azan, Peyğəmbərin azancısıdır. Qiyamət gününə kimi bu davam edəcək. Dəyişmir Bilal. Düzdürmü? Amma çox insanlar zənciləri sevmirlər. O ki, qaldı pəltək ola, dilini başa düşməyəsə. Amma onu Peyğəmbərin azan verənidir. Niyə? O, Bəni Üməyyənin insanların birinin nəyi idi? Qulluqçusu idi. Haq olan Peyğəmbəri tanıyandan sonra Bilala olmazın zülümlər verdilər. Yanmış, yanan yana daşı qoydular qumun üstündə Bilalı və onun sinəsinin üstündə də daşı qoyurdular ki, Bilal, sən Peyğəmbərdən üz döndər. Döndərmədi. Əhəd, əhəd. Dedi, təkdir, təkdir Allahım. Və bu cür insanlar olub. Onlardan biri də Hicr ibn Ədi idi. Hicr ibn Ədi övladları ilə bərabər Əli əleyhissalamın munislərindən, yaxınlarından olublar. Səhabələrindən olublar. Onu daha çox yaxın olan insanlardan olublar. Amma Dəməşdə onları öldürüblər. Necə öldürüblər bilirsiniz. Onu çağırdılar yanlarına, dedilər ki, bəs Hicr, sən Əlidən əl çək.
Dedi, necə mən Əlidən əl çəkeyim? Əlini bizə əmanət qoyan Peyğəmbərdir. Peyğəmbərin tapşırığına əməl olaraq, mən Əlidən əl çəksəm, Peyğəmbərdən əl çəkmiş olaram. Peyğəmbərdən əl çəksəm, Qurandan əl çəkmiş olaram. Qurandan əl çəkmişəm, əl çəksəm, mən azmış olaram, Allahımı tanımaram. Necə olur ki, mən bunu edeyim? Dedi, əgər eləməsən, səni öldürəli uşaqlarınla bərabər. Dedi, mən razıyam, amma Əlidən əl çəkmərəm. Gətirdilər onları, dedi, ancaq bir şərtim var, istəyirəm sizdən. Dedi, nədir şərtin? Dedi, əvvəl övladlarımı, oğlanlarımı öldürün, sonra məni öldürün. Dedi, niyə? Dedi, ola bilər ki, mənim övladlarım cavandır. Məni siz onların gözləri qabağında öldürəndə, onlar imanlarına nəsə bir naqisli gəlsin, nəsə bir şey olsun, imanlarından çəkilsinlər. Mən istəmirəm, əvvəl övladlarımı gözümün qabağında şəhid edin, ondan sonra... Övladlarını öldürəndən sonra Hüzr ibn Ədi Dəməşdə sonra özünü öldürdür. Bax, budur iman, yəqin. İnsan bu cür olmalıdır. Yəqinə çatmalıdır. Allahı bu cür tanımalıdır. Allaha məhəbbəti bu cür olmalıdır. Bu cür olsaq, əlbəttə ki, Allahın bir sevimli bəndəsi olarıq. Və Allahdan da istəyimiz, arzumuz odur ki, Allah Teala bu cür bizi qərar versin inşallah. Hicr surəsinin axırında buyurur, Və'abud Rabbəkə həttə yətiyəkəl yəqin. Deyir, Və'abud Rabbəkə. Deyir, Allaha ibadət et, itaətdə ol. O vaxta qədər ki, sənə yəqinli çatmış olsun. Fürsətdən istifadə edib bir şey demək istəyirəm. Keçən cümə sizlərlə Allah gəni-gəni rəhmət eləsin Hacı Şahin qardaşımızı. Ruhuna salavaz zikr eləyək. Salavaz. Sizə qurban olum. Bəzi insanlar elə bir şeylər yazırlar ki, hətta dünyasını dəyişmiş alimimizin, Hacı Şahin qardaşımızın ruhunu belə incitmiş olurlar. Hacı Şahin öz ölkəsinə, öz dövlət bayrağına sadiq olan ruhanilərdən biridir. Öz ölkəsini sevən ruhani olub. Öz bayrağına qiymət verən bir insan şəxsiyyət olub, bir ruhani, bir alimdir. Hacı Şahinin əməlləri, yüzlərlə ruhanilər necə şəhid ailələrinin yanında olublarsa, onun ən çoxunu Hacı Şahin edib və hər zamanda şəhidlərin ailələrinin yanında olub. Nə ki Bakıda, ölkəmizin hər bir yerində Hacı Şahin oralarda olub və siz də bunun şahidisiniz. O ölkəsini, şəhidini, qazisini sayan bir şəxsiyyət və bir gözəl ruhani olub, bir dindar olub. İndiki insanlar biz insanları sarsıtmaq üçün, bizləri bir, o bizim o həmrəyliyimiz var, bizim birliyimizi sarsıtmaq üçün min cür sözlər deyirlər. Heç zaman çaşmayaq. Heç zaman çaşmayaq. Hacı Şahin imanlı bir şəxsiyyət olub. Onun nümunəsi, İmanın olması, bugünkü bəhsimiz imandandır, yəqinə çatmaqdandır. Və bütün Azərbaycan, dünya onu gördü ki, minlərlə, on minlərlə insan onun vəfat sözünü, dünyadan dəyişmək sözünü, onun dünyadan köçəndən sonra gəlib hamısının ağlaması və o üzürdə iştirak etməsidir. Bu bir sübutdur ki, bu Allahı sevən bir bəndə olub. O gözəlliyi ora yığışmaq mümkün deyil belə başqa cür olsun. Onu pulla da almaq olmaz. O məhəbbəti Allah salmışdı o insanların qəlbinə. Allahım, bizim ibadətimizi bizdən qəbul eylə. Allahım, alimlərimiz, din xadimlərimiz və Hacı Şahin qardaşımız dünyasını dəyişib. Onların ruhlarını şad eylə gələ. İlahi, onları Kərbəla şəhidləri ilə həmnişin qərar ver gələ. İlahi, səni an verəm izzəti və cəlalı və əzəmətimin xatirinə. Bu birliyi bizə çox bilməkinə. İlahi, birliyimizin daha da çox qüvvətli olması üçün Azərbaycan xalqına sən kömək ol gələ. İlahi, səni an verəm izzətin, cəlalın xatirinə. İbadət və itaətimizi, qıldığımız namazı və qılacağımız namazı bizdən qəbul eylə gələ. İlahi, ya Rəbbim Allah, amin deyən dilləri məhşərdə lal etmə gələ. İlahi, sənə an verirəm cəlalın əzəmətinin xatirinə. Bundan sonra nə qədər ki ömür vermişsən, onu səni tanıyaraq, Quran oxuyaraq, namaz qılaraq,
sənin itaatində olmaq şərti ilə yaşamağımızı bizə qismət eylə gəni. İlahi, analarımız, atalarımız, dünyasını dəyişiblər, babalarımız, ölənlərimizi qəni-qəni rəhmət qərar ver gəni. İlahi, bizim ailələrimizi səni tanıyanlardan qərar ver gəni. İlahi, səni an verəm cəlalın xatirinə, bizim qız gəlinlərimizə, ana bacılarımıza, Ya Rəbbim, xanım Fatimə-i Zəhra, ismət və həyasından qismət eylə gəni. İlahi, bizim cavanlarımıza, Həzrəti Əli Əkbər, Əbəlfəz ağanın qeyrətindən, Neymət qərar verginən. İlahi, sənə an verim izzət və cəlalın xatirinə. Ya Rəbbim Allah, amin deyən dilləri məhşərdə lal etməginən. İlahi, bizləri sahibə zaman əleyhissalamın əskərlərindən qərar verginən. İlahi, sən bizim ölkəmizi qoru ginən. İlahi, bu cəmi bir-birinə mehriban qərar verginən. Bütün dualarımızın qəbulü üçün Peyğəmbər və Ali Peyğəmbər sələvazı kitəliyək.